Səhnənin məsum sevili, kinonun məkirli dilbəri, Azərbaycanın ilk bahar qızı xalq artisti Səfura İbrahimova. 1938-ci il dekabrın 27-sində Bakıda dünyaya gəlib. Orta məktəbi bitirdikdən sonra həkim olmaq arzusu ilə sənədlərini ali məktəbə verir. İmtahanlardan keçə bilmədiyinə görə işləməyə başlayır. Bir dəfə rəfiqəsi onu Adil İskəndərovun aktyorluq kursuna aparır. O gündən hər gün işdən sonra kursa gedir. Mirzağa Əliyev adına Azərbaycan Dövlət Teatr İnstitutunun dram və kino aktyorluğu fakültəsinə daxil olur. Rıza Təhmasibdən dərs alan Səfura İbrahimova elə birinci kursdan diqqəti cəlb edir, Akademik Milli Dram Teatrına dəvət alır. Burada İslam Səfərlinin Ana Ürəyi əsəri əsasında hazırlanan tamaşada xatirə rolunu ifa edir. İnstitutu bitirdikdən sonra bu teatrda görkəmli sənətkarlarla çiyin-çiyinə çalışmağa başlayır. Zərif üz cizgiləri, mənalı baxışları, kübar davranışı ilə fərqlənən aktrisa teatrda həm lirik dramatik, həm də komik rolları məharətlə ifa edir. O, toy tamaşasında Kamilə, Knyazda Jasmin, İblisdə Rəna, Canlı Meyitdə Saşa, Sevgililərin Cəhənnəmdə Üsalında Mədinə, Sənsizdə Maral, Pəri Cadu'da Hafizə, Vagifdə Gülnar, Hamletdə Ofeliya, Sevildə Sevil obrazları ilə sənətdə uğur qazanır. İstedadlı aktrisa 1974-cü ildə əməkdar artist adını alır. 1984-cü ildə isə İblis tamaşasındakı Rəna roluna görə dövlət mükafatına layiq görülür. Aktrisa kinoda, televiziyada, radioda da fəal çalışır, müxtəlif tədbirlərdə çıxış edir. 1967-ci ildə görkəmli ziyalı Şıxəli Qurbanovun təşkilatçılığı ilə dövlət səviyyəsində keçirilən ilk Novruz bayramı şənliklərində bahar qızı olur. O kinoda ilk addımlarını hələ orta məktəbdə oxuyarkən atır. Rejissor Zeynab Kazımovanın Həyat Öyrədir filmində rol alır. Sonrakı illərdə Arşın Malalan, İstintak davam edir, O Qızı Tapın, Tütək Səsi, Bizim Cəbiş Müəllim, Sevil, Qatır Məmməd, Alma Almaya Bənzər, Dərviş Parisi Partladır, Qaynana, Sahilsiz Gecə filmlərində yaratdığı obrazlarla tamaşaçıların yaddaşına həmişəlik həkk olunur. Sevil tamaşasında Sevil rolunu ifa edən aktrisaya Sevil kino operasında Dilbər rolunun təklif edilməsi kinostudiyada böyük mübahisəyə səbəb olur. Çoxları onun yalnız mülayim rollar ifaçısı olduğunu, öz ampulasına yad bir obrazı yaradır da bilməyəcəyini iddia edirlər. Amma rejissor Vladimir Gorriker qəti şəkildə seçiminin üzərində dayanır. Səfura İbrahimova bu rolu məharətlə ifa edərək onun üçün ampula məhdudiyyəti olmadığını sübut edir. Sənətdəki uğurlarına baxmayaraq ailəsi ilə bəxti gətirmir. Atası qızının sənət seçiminə hörmət göstərsə də, anası bu sənəti seçdiyi üçün qızına qarğış edirdi. O, 36 yaşında ailə qurur, övladı olmadığından 5 il sonra həyat yoldaşından ayrılmalı olur. 2005-ci ilə qədər Akademik Milli Dram Teatrında çalışan aktrisa ərizə yazaraq bu sənət ocağından ayrılır. Müsahibələrində teatra gələn yeni nəslin köhnə nəslin nümayəndələri ilə yola getmədiyini, onları hər vasitə ilə teatrdan uzaqlaşdırmaq istədiklərini bildirir. Teatrdan ayrıldıqdan sonra uzun illər özünə qapanır, evindən çıxmır, hətta sənət dostları ilə də görüşmür. Ömrünün sonlarına yaxın mətbuat və media nümayəndələrinin təkidi ilə bir neçə müsahibə verir, televiziya ekranlarına çıxır. Tək yaşayan aktrisa bir gün evində huşsuz vəziyyətdə tapılır. Bir il sonra 2020-ci il dekabrın 21-də dünyasını dəyişir.